növbəti qonağımızla daha bir problemimiz olan qadınların bütün problemlərinə toxunduq, qaldı yazıq kişilər. Gəlin də kişilərin əsas problemi keçərlik probleminə toxunaq və saç həkimi haqqında danışmaq üçün qonağımızı Turan klinikasından dəvət etmişik. Plastik estetik cərrah Svetlana İbadullayevanı studiyamıza dəvət edirəm. Svetlana xanım, buyurun. Xoş gəlmişsiniz, necəsiniz? Sağ olun. Biz bugün saç həkimindən danışa deyək. Əziz tamaşaçılarımız, nəzərinizə çatdırım ki, qonağımız Turan klinikasının plastik estetik cərrahı Svetlana İbadullayevadır və biz saç həkimi mövzusunda bu plastik cərrahi mövzusunu bugün yekunlaşdıracağıq. Saç həkimi, əməliyyat kimlərə göstərişdir? İlk öncə salamlayıram sizi. Əməliyyat, yəni ki, bizdə əməliyyat olmayan xəstələr gəlmir. Bizdə gələn xəstələr, əməliyyat olunan xəstələr gəlirlər. İlk öncə onları biz tirkoskop vasitəsilə yoxlanır. Yəni ki, biz bölgələri görürük. Əgər xəstə qərara gəlibsə saç əkdirməyə, biz onu bütün danışırıq. Yəni ki, söhbət edirsiniz ilk öncə. Söhbət edirik, bəli. Biz tirkoskop vasitəsilə görürük qrafların sayını. Siz yəqin ki, öncə... Belə deyək də, əməliyyatdan öncə yetərincə saç olub olmadığını müəyyən edirsiniz. Hansı bölgədən götürürsünüz saç? Yəni, əsas o trikoskopla dediniz də? Bəli, trikoskopla. Trikoskopla hansı nahiyyə daha çox baxırsınız? Zatıl içində yazılır. Ənsə nahiyyəsinə, buradan. Bəli. Çünki orada heç testosteron, D-testosteron, yəni ki, dəymir saçlara. Onlar kişilərdə sağlam qalır, yəni ki, 40 yaşına kimi. Ondan sonra da tökülmə çox az olur. Ona görə ancaq oradan götürmək olar. Amma qadınlarda da eyni yerlərdə götürülür. Yəni, qadınlar da keçirə bilər əslində saç həkimi? Bəli, qarş çox olur qarşlar qadınlarda. Maraqlıdır. Doğru, biz saç həkimdən həmişə danışırıq, amma qarş həkimdən nədənsə danışmırdıq. Yəqin o qaş çəkənlərin bazarına girməmək üçün. İndi hamı qaş çəkdirir. Ola bilər. Qadınlar çox müraciət edirlər qaş həkimə. Müraciət edirlər. Yəni, mümkündür qaş həkimə. Mümkündür, əlbəttə, mümkündür. Daha sonra nə olur? Daha sonra. Baxdınız trikoskopla. Trikoskopla baxdıq. Qərar gəldik ki, əməliyyat olmalıdır. İlk öncə check-up paketi verməlidir. Biz yoxlanırıq ki, yəni ki, xəstənin şəkəri, İnfeksiyalar nə dərəcədədir. Ondan sonra, yəni ki, bugün olsa da, bugünə salır əməliyyatı. İlk öncə xəstə olur, anesteziya olur, amma yerli anesteziya olaraq. Bəli, yəni ki, xəstə heç bir his etməyəcək əməliyyat vaxt, ağrı olmayacaq, bəli. Və siz xəstədən söhbət eləyə? Bəli, televizor baxdıqca. Mən nə üçün bunları bir qədər dəqiq bilirəm, çünki olub bir tanışmış siz saç həkimi zamanı, mən oradaydım və bunların hamısını gördüm deyə çox mənə aydın oldu. Elə ekranda da görə bilərsiniz əziz tamaşaçılarımız, yəqin ki, ekranda gedir. Aha, buyurun. Bəli, ondan sonra həstə uzanır, danışır, gülür, yəni ki, bir peş problemi yoxdur. İnstagrama selfie çəkdirir. Bəli, telefonla danışır, problem yoxdur. Yəni ki, ondan sonra biz ilk öncə bizim metodika FUA, yəni ki, follicle unit extraction, yəni ki, tikişsiz saç həkimi prosesdir. Biz bütün qrafları götürməliyik. Qraflər nədir? O birləşmədir. 1-4 saçların birləşməsidir. Biz onun xüsusi motorlaşmış makaj, FUA makajı ondan götürülür. Sonra bizim asistentlər onları ehtiyacına yığılır, sayından. Ondan sonra başqa hissədə, keçən hissəyə, hansı tərəfə, hansı yerlərə biz açılırıq balaca-balaca dəlikləri. Orada həmin qraflar yerləşdirir. Yəni, sanki belə deyək, bir soğanı götürürsünüz bir yerdən, əkirsiniz başqa yerə, soğan başından da belə diklər çıxır. Elə də olur. Elə demək olarsa belə, biraz köbut müqayisə oldu, amma sadəcə tamaşaçılara daha aydın olsun deyə mən belə izah elədim. Yəni, səhv deyirəm, siz düzəldə bilərsiniz. Onun da qoymağı bir neçə üslubu var yenidə. Yəni ki, var orqanik saç həkimi, o müasir, əntəzə saç həkimi üslubudur. İlk öncə liposuction, bəlkə siz bilirsiniz, qardan götürən yağdan fraksiyalaşmış yağdan, üstünə PRP, platelet rich plazma, yəni ki, plazma, trombositlə zəngin olan plazmanı götürülür. O da həmin yağla birləşir və ondan sonra dəri altına olunur.
yerleştirir. Ondan sonra o saç ekimi başlanır. Yani bu bir komanda işidir belə mən gördüyüm qədəriyle. Çünkü bir nəfər həm qopartsın, həm saysın, həm yıxsın, həm əksin bu çok zaman alır. Mümkün değil. Ne de vaxtdan danışmış ki, neçə saat çəkir bu saç ekimi? 5-8 saat əslində olur, ama yine de bölgədən asılıdır. Ondan da çok olabilir. 8 saat biz 4000'e çatmamış grefleri ekse 8 saat olar. Ama 4000'den çok isteyen de olur. Bölgede daha çok büyük olanlar olur. Yani ki onların saati biraz çok çekir. Yani bunu kim müəyyən edir ki neçə gref əkilməlidir? Həkim. Həkim müəyyən edir. Və əməliyyat vaxtında. Ancaq əməliyyat vaxtında biz gözün qabağında olur. Mən qərara gəlirəm ki neçədən tük götürün. Yani ki. Əkdikcə də sayını artıq tənzimləyirsiniz özünüz. Burada bir minimal, maksimal hədd var mı ki? Deyək ki, minimum bu qədər əkilməlidir və maksimum bu qədərdən artıq əkmək olmaz. Bu saydan artıq əkmək məqsədə uyğun sayılmır. Yox. Yoxdur. Yox, yoxdur. Yəni istədiyin qədər, tək ki əsas o da ən sənayesində tük yəni, mən götürdüyün qədər götürə biləcəm. Yəni ki, mən həsə desə ki, mən 5000 tük götür, amma saçın bölgə çox azdırsa, əlbəttə ki, oradan götürə bilməyəcəm. Başqa yerdə götürmək olmaz. Bədəndən. Bədəndən götürmək olur. Aha, olur. Bəs axı deyirlər bədəndə tüklər bəzilərində burğu olur, sonra saçlarda burğu. Yox, adaptasiya var. Adaptasiya olmalıdır. Yəni ki 3 ilə tamam strukturu dəyişilir. Bizə uyğun olur, bəli. Aha, aydındır. Əziz tamaşaçılarımız, bir saç həkimindən danışırıq. Qonağımız Turan Klinikasının plastik estetik cərrahı Svetlana xanım İbadullayevadır və saç həkimi mövzusundadır. Siz də özünüzə gələn yaya gözəl saçlar hədiyyə etmək istəyirsinizsə, indidən müraciət edin. Çünki bildiyim qədərlə bir müddət sonra o saçlar tökülür. 3 aydan sonra tökülür. Yəni, bu rehabilitasiya dönəmi haqqında da danışın. Gəldi, saç əkdirdi, hər şey gözəldi, geyindi kepkamızı başımıza getdi yerə. Sonra nə olur? Kepka ilə getmir. Kepka ilə getmir, şlapa, panama. Panama da getmir, 3 gün heç nə olmaz. 3 gündən sonra yeni gəlir həstə. Onun biz qaydaları başa salırıq. 10 gün o qaydaları həstə saxlamalıdır. 10 gündən sonra həstə yeni gəlir. Hansı qaydalardır? Deyək yoxsa yox? Yəni ki, yumaq qaydaları, dərman qaydaları qəbul, amma yenidə hər həkimdə öz standart bir plan var, onun da eləyir, işləyir, bəli. Buyurun, sonra? Sonra 10 gündən sonra gəlir. 3 gündən sonra gəldim, biz privasqı edirik. Sarğı edirsiniz. Sarğı edirik, bəli. Ondan sonra da həstə gedir evə. Sonra 10 gündən sonra yeni gedir, gəlir yeni yanma. Ondan sonra da... Hər 2 həftənin bir gəlmədi plazma terapiya. Bayaq demişdim, platelet-rich plazma. Yəni ki, indiki zamanda bu ən müasir və ən tələb olunan bir prosedur, kosmetoloji prosedura sayılır. Çünki bizim bədəndən götürən qandır. O fraksiyalaşmış. PRP dediyimiz. PRP, çox məşhur sözdür artıq. Fraksiyalaşmış, trombositlə zəngin. İmmuniteti qaldırır, bütün kletkalar... Hüceyrələri. Zəngiləşir. Yəni ki, o... Daha gür saçların gəlməsini mi təmin edir, yoxsa sadəcə... Saç çıxmağı, saç uzamağı, yəni ki, inkişafdan qalan saçların, yəqin ki, siz bilirsiniz, saçların öz fazaları var, anagen, telagen. Mən bilirəm, amma tamaşaçılar bilmir, siz onlara məlumat verin. O fazaları biraz çox altmaq, tezləmək, yəni ki, saçlar daha çox inkişaf getsin. Daha gür olsun. Gür olsun, daha sıx olsun. Mütləq eləmək lazımdır. Saç həkimindən sonra 2 həftədən sonra 5 seans gəlir. Hər 2 həftədən 1. Kəsibəli 5 seans. Bəli, vitrixoskopla biz yoxlamaqla görünür ki, doğrudan da fərq var. Ona görə bu məcburi, yəni ki, saç həkimindən sonra məcburi gəlməlidir plazma terapiya. Sonra? Sonra, yəni ki, müddəti var. 9 aya, 1 il ərzində nəticəyini görmək olar. Yəni, artıq 9 aya, 1 il sonra forslana bilərsiniz ki, mənim baxın, necə görür, necə sıx saçlarım var. Amma bu arada harada əkdirdinizi demək unutmayın. Çünki bəziləri əkdirir, sonra deyir ki, yox, elə biraz tökülmüşdü, qıxdırdım, təzdən tük gəldi başıma. Gör, cəmat, bilmir də ki, o tük yenidən əkdirməsən gəlmir. Buna görə də müraciət edirsiniz Turan Klinikasının Plastik Estetik Cərrahiyyə Mərkəzində, Saç Həkimi Mərkəzində. Plastik Estetik Cərrahı Svetlana xanım İbadullayeva bugün bizim studiyamızın qonağı dəyərli tamaşaçılarımız. Sizin də suallarınız varsa 012-404-31-15 nömrəsini zəng edin və ya Həkim Alt Xət İşi Instagram səhifəsində suallarınızı ünvanlaya bilərsiniz. Svetlana xanım, siz bu PRP-dən danışdınız. Məsələn, bunu saçı sadəcə keçərlik olmayan, amma sadəcə saçı tökülən və elə deyə mənim kimi, bütün günün saçı bu və ya digər səbəbdən müəyyən kimyəvi və fenlə travmalara məruz qalan saçlar üçün də müraciət etmək olar mı ki, sadəcə saça qulluq
olaraq? Saça qulluq, yenə də saçı yoxlamalıyıq. Əgər saçda bir problem varsa, deməli, sizin yenə də qanı yoxlamalıyıq. Hansı bir hormonlarına elə qədər bir problem ola bilər, ya da ki, siz hansı bir elementlər, yəqin ki, siz qəbul etmirlər, elə də olur xəstələr. Bəhri saxlayanlarda çox elə olur, saç dökülür. Amma yenə də əgər... Yəni, yanlış pəhri saxlayanlarda, az kalorili diyetlərə üst standlarda xüsusilə olur. Özləri, həkimsiz. Həkimsiz, aha. Yəni ki, onlar heç qəbul etmirlər, dəmir, jelyezat susturur. Yəni ki, ət yemirlər, yəni ki, başlayır problemlər. Yəni ki, saç dökülmə o çox böyük bir problemdir. Yəni ki, amma saç elə bilə tökülmür. Deməli, daxilində bir problem var. Onu da araşdırmaq lazımdır. Aydındır. Və burada bir məsələ də var. Səbəbi araşdırdıqdan sonra artıq siz necə plan mı yazırsınız ki, siz bu dərmanları qəbul edin, 3 dənə PRP, 5 dənə falan? Mezoterapiya olur, bəli. Yəni, müasir saça qulluq mu deyim, saçın bərpasında mı deyim, müasir plastik, estetik cərrahiyyə nə təklif edir saç həkimi ilə yanaşı? Mütləq müalicə bir yerdə olur. Müalicənin bir yerdə. Bir yerdə olacaq sizə. Yaxşı, və saç həkiminin yaş məhdudiyyəti varmı ki, deyə bu yaşa kimi eləmək olmaz? Və yaxud deyək ki, elədik və o saçlar, əkilən saçların yenidən tökülmə ehtimalı varmı? Yox, əkilən saçlar heç dökülmür. Amma yaşa görə, yəni ki, hər adamın asılıdır. Çünki kimdəsə 40 yaşında kompleks ola bilər, kimdəsə 25 yaşında kompleks ola bilər. Ona görə yaşı yoxdur. 18 yaşından sonra gəlmək olar. Yəni 18 yaşından sonra? 18 yaşından, bəli. Əvvələr 25 yaşında idi, amma indi 18 yaşından. Bəs yaş, aşağı, yuxarı yaş məhdudiyyəti? Biz indi kişilərdən danışırıqsa, 40 yaşına kimi bütün hormonlar sakitləşir, normaya gəlir. Ona görə 40 yaşından sonra saç dökülmə azalır. Azalır. Bəli. Amma deyək ki, 70 yaşında bir baba gözəl olmaq istəyir, təzədən evlənmək istəyir, saç əkdirmək istəyir. Əkəcəksiniz yoxsa? Problem yoxdur. Olar əkmək. Olar. Olar. Məncə də gözəl olmaq, yaraşıqlı olmaq hər yaşda hər kəsin haqqıdır. Yetər ki, cibiniz buna imkan versin. Yeri gəlmişkən, qiymətləriniz, təbii ki, rəqəm söylüyün demirəm, amma münasibdirmi? Məncə normal. Münasibdir. Xarici ölkələrə baxanda çox. Çox münasibdir. Çünki Turan Klinikası bilirəm, hər zaman xalqın sosial və ekonomik vəziyyətini düşünən klinikalar siyasındadır. Və burada yeri gəlmişkən rəhbərinizi də salamlayıram və bütün həkim heyətinizi, çünki çox dostlarımız çalışır orada və mən əminəm ki, saç həkimi mövzusunda da kifayət qədər uğurlu nəticələriniz var. Və qonağımız da yeri gəlmişkən qeyd edim, Turan Klinikasının plastik estetik cərrahı Svetlana xanım İbadullayevada əziz tamaşaçılarımız. Sizin də saç həkimi ilə bağlı hər hansı bir sualınız varsa 012-404-3115 nömrəsinə zəng edin və ya həkim alt xətt işi Instagram səhifəsindən suallarınızı ünvanlayın. Bizim ölkədə saç həkimi məktəbi yoxdur bildiyim qədər ilə. Siz harada ixtisaslaşmışsınız bu mövzuda? Türkiyədə. Türkiyədə ixtisaslaşmışsınız və daha sonra? Yəni, Türkiyədə başqa yerdə. Yəni, Türkiyədə başqa yerdə, sonra Turan Klinikasında çalışmışsınız. Başqa hansı problemlərlə müraciət etmək olar sizə? Estetik, ya saçla bağlı. Yəni, ümumi? Üzlə bütün problemlər, yəni də plastik cərəhə olan. Üzdə olan bütün. Üzdüm, bəli. Ən çox hansı əməliyyatları icra edirsiniz? Yəni ki, saç əkmək, amma yenə də başqa. Blefroplastika. Blefroplastika, bəli. Kanki bişa. Nə? Bunu eşitməmişdim. Bu qədər plastik cərrah gəlib eşitməmişdim. Bunlar içindən, yox, dartma yox, içində götürmək, bişa. Aha. Daha sonra. İndi bilə. Blefroplastikada. Bax, ilə gəlin blefroplastikadan axın. Çünki bu da xanımları, belə deyək, bir əməliyyatın 10-15 yaş cavanlaşdırma şansımız olur blefroplastikadan. Amma çox da qorxurlar bu əməliyyatdan ki, ay gözüm düşər, ptoz olar, gözüm açıq qalar, bağlanmaz. Belə qorxuları var da xanımlar. Ptozdan sonra gəlir. Yəni ki, hansı bir botoksdan sonra gələn həsələr bəl çox olur. Əlbəttə ki. Aha, nə edirsiniz? Burada necədə taktikanız? O, yenə də yerli anesteziya olunur, amma həstə istəsə də, yəni ki, yatıstırmaq olar, problem deyil. Yəni ki, çox çətin bir əməliyyat deyil, qorxulu bir əməliyyat deyil, 40 dəqiqə, 1 saat ərzinə çəkir və çox gözəl bir nəticə olur. Və burada necə, hansı yaşdan başlayaraq artıq müraciət etmək olar blefroplastika? Yoxdur. İndiki zamanda yaş yoxdur, çünki hər kəs kompleksdən azad olmaq istəyir. Cavan gəlir, yəni ki, az da olsa gəlir əməliyyatım. Yaxşı. Bəs deyək ki, cavan gəldi. Daha sonra bu problemin yenidən yaranma riski nə qədərdir? Çünki dəri istərsənə sallana-sallana gedir. 5-10 il. 5-10 il sonra təkrar etmək olar. Olar, bəli. Olar, yəni heç bir əks göstəriş yox. Neçə dəfə maksimum etdirmək olar? O da yoxdur, sayı.
Demek birinci dəfə 30 yaşında elətdirən, deyək ki, ən sonra gənc. 40 yaşında eləsən. 40, 50, 60. Oca bəsdir. Bəsdir. 60 yaşında sonra həyat dayanır bəyən. 60 yaşı, 70, 5 dəfə eləyək. 4-5 dəfə elətdirmək olar. Yəni bir problem yaramır. Çünki dərdi də sallandıqca götürürsünüz və daha gözəl nəticə əldə olur. Demək, qonağımız Turan Klinikasının plastik estetik cərrahı Svetlana xanım İmadullayeva dəyərli tamaşaçılarımız. Sizin də suallarınız varsa 012 404 31 15 nömrəsini zəng edin və ya həkim alt xətt işi Instagram səhifəsinə öz suallarınızı SMS vasitəsilə ünvanlaya bilərsiniz. Ümumiyyətlə Turan Klinikası haqqında da sizə məlumat verim. Turan Klinikası tibbin bir çox sahələri ilə sizin xidmətinizdədir və siz bir çox problemlər üçün bu klinikaya müraciət edə bilərsiniz. İstər travmatoloji, istər pediatrik, istər endokrinoloji, istər terapevtik, kardioloji, plastik, estetik, rekonstruktiv cərrahi mərkəzlərində və qeyd edim ki, Turan Klinikasının cərrahi şöbəsi aşağıdakı əməliyyatları 25% endirim elan edir. Öd daşı xəstəliyinin endoskopik yolla çıxarılması əməliyyatı, böyrək və sidik yolları daşlarının kəsiksiz endoskopik yolu əməliyyatı, prostat və zadenomasının tur əməliyyatı, saç həkimi və estetik mərkəzdə saçların, qaşların və kipriklərin əkilmə üsulu ilə bərpası bütün növ plastik və estetik əməliyyatlara 20% endirim elan olur. Uşaqlarda əyri boyunluq, yasta ayaqlılıq, əyri pəncəlik və digər travmatoloji əməliyyatlar uzun müddət xaricə çalışmış ortoped travmatoloq Amir Bədal tərəfindən icra olunur ki, Amir doktor da bizim bir neçə dəfə qonağımız olub, artıq hər biriniz onu yaxşı tanıyırsınız. Svetlana xanım, siz az öncə qeyd etdiniz ki, qaşları da əkmək olar. Mən burada kiprikləri də oxudum. Bəli. Burada necədir taktika? Deyək ki, yanıqlardan sonra olur. Aha, yanıqlardan bəli, sonra. Və sadəcə qaşlar seyrəkdirsə, deyək ki, permanent eləmək istəmir, əkdirmək istəyirsə, mümkündür mü bu? Əlbəttə ki, mümkün. Və necə edirsiniz bunu? Həmin qaydalardan. Yerdə anesteziya ilə saç götürülən yerdən götürülür. Ənsədən götürülür. Bəli. Aha. Və əkilir. Həmin qaydalardan. Aha, həmin qaydalardan. Əlbəttə ki. Burada bəs necə siz öncədən çəkirsinizmi formasını? Bəlkə ola bilər əkərsiz xanımın xoşu gəlməz. Yox, biz greftlər elədir ki, yəni ki siz əlinizin bu hissəyə də onları biz onu əksək, o da çıxacaq. Yəni ki çox zəngin bir greftlər olur. Yəni ki o çıxacaq. Yəni ki fərqi yoxdur xarı biz onu qoyaq. Buradan da əkəcəklər onu. Bəs o qaşa əkdiyimizin tökülməsi və yaxud deyək ki əkdiyiniz tökülmədi, amma digər saçlar başladı tökülsə, yenidən təkrar bu proseduru etmək olur mu? Olur. 9 aydan sonra olur. Olur. Bəs kipriklərdə? O da olur. Kipri prosedur məncə nə bilim çox ağır olur. Ona görə deyirəm ki ancaq yəni ki yanıq oldu. Belə bir problem oldu olan. Yanıq olan. Problem adamlar gəlir, bəli. Belə bilə gəlmir saç kirpiyə əkdirmək üçün. Yəni ancaq bu və ya digər xəstəlikdən tökülübsə və ya yanıqdan tökülübsə. Bəli. Aha, aydındır. Biz yanıqdan neçə müddət sonra onlar gələ bilərlər bu prosedurlara? 1 il keçməlidir. Yanıqdan sonra 1 il keçdi, sonra gələ bilərlər. Niyə gözləyir 1 ili? Regenerasiya prosesi getməlidir. Aha, aydındır. Əziz tamaşaçılarımız, əziz bəylərimiz və xanımlarımız, gür saçlara sahib olmaq istəyirsinizsə, müraciət edirsiniz Turan Klinikasının plastik estetik rekonstruksiya cərrahiyyə mərkəzinə, plastik estetik cərrahı Svetlana xanım İmadullayeva ki, saç həkimi mərkəzində sizə gözəl saçlar əkilsin və siz artıq 9-12 ay sonra, düzdürmü? Düz dedim. 9-12 ay sonra gözəl saçlarla öz ətrafınıza belə deyək, acıq verəsiniz ki, bax, keçən il saçım yox idi, bu il belə gözəl saçlarım var. Svetlana xanım, bəs yanaşı xəstəliklər olanda necə yanaşırsınız? Deyək ki, bir bəy müraciət edib, amma yanaşı olaraq şəkərli diabet xəstəliyi var və yaxud birinin ürəyində bir problem var. Yoxlamaq, əlbəttə ki, yoxlamaq lazımdır. Nə, yoxladınız var? Şəkər yüksəkdirsə, biz götürmürük saç həkiminə. Çünki qan dövrünün asılı olaraq. Yəni ki, folikul oturmayacaqlar orada yaxşı. Neçə ay sonra töküldü üzərinə? Aha. Bir tamaşaçımız zəng vurub, deyir, mən İranda saç əkdirmişdim. Amma bir müddət sonra bu saçlar töküldü. Neçə müddətdən sonra? Müddətini deməyib. 2-3 aydan sonra tökülsə də, sonra yenidən çıxacaq. O normal bir xaldır. Çıxmayıb, tökülüb çıxmayıb. Keçər qalıb yaxşı. İndi öşə səbləşirsiniz. Deyir, tökülüb və çıxmayıb. Neçə vaxt keçdi əməliyyatdan sonra? Neçə vaxt keçib əməliyyatdan sonra? 2 il. 2 il. Mümkündürmü belə bir şey? Yox. Onda İranda sizi aldadıblar, sizi saçda dəkməyiblər. Elə mümkün deyil. Mümkün deyil? Yox. Aha. Yəni, infeksiya yoxlamaq lazımdır. Bəlkə bir problem var idi, saç əkdiriblər. Deməli, o oturmur saçlar. Oturmur. Yəni, infeksiyon mənşəli ola bilər. Aha. Və yaxud deyək ki, yəni hansı xəstəliklər varsa siz deyirsiniz ki, yox, sizə əkməsək daha yaxşı olaq. Daha yaxşı olaq. Yəni bu gepatitdimi, şəkərdimi, ürək xəstəliyidimi, gipertoniyası olandımı? Gipertoniyası
müayicə olunur, sonra götürürük əməliyyata. Elə bir xaldan biz rastlaşmışıq, o normal bir xaldır. Amma ürək problemi, o da yenidən müayicə olunur, sonra saç çəkilir. Amma infeksiya mütləqdir, gepatit olsa, yəni ki, götürmək olar həstanı. Amma sayı çox az olacaq. Çünki oturan sayı tüklərin çox az olacaq. 100 saç əksək, onlardan 50 dənəsi çıxmaz. Adətən necə çıxır? 30%-ı çıxır. Adətən necə olur? Məsələn, 100 saç əkdir, 100 greft deyirsiniz də? 100 greft. 100 greft əkmişsiniz, ondan neçəsi çıxır? Əslində 90. 90-ı çıxır, əgər sağlandırsa, düzgün seçilibsə xəstə əməliyyatı, 100 greftə 90-ı çıxır. Əgər biz onu orqanik saç əkimi yapsaq, eləsək, o 98% tutulur. Orqanik nəyə düzdür istəyir? Orqanik, mən siz demişdim, liposakşın aparatının qarnın çəkən yağı centrifuj olur, ondan sonra da plazmanın birləşmiş bir maya olur, o da dəri altına dolğu olunur, ondan sonra da saç əkimi başlanır. Öncə o prosedur olunur. Dərhal mı eyni anda olunur bunlar? Ruslar demiş, adına moment nə olunur? Yoxsa bugün bunu edirsiniz, sabah saç əkirsiniz? Həmin gün olur. Həmin gün olunur bu. Bu orqanikdir. Daha çox greft tutsun deyə. Tutsun deyə. Bu biraz çətin əmələ sayılır. Biraz daha da çox uzun çəkir. Amma nəticə daha gözəl olur. Çox geçim olur. Aydındır. Aydındır. Bəs, Svetlana xanım, mənim bir məsələ də maraqlıdır ki, bu saç əkiminə deyək ki, gəldi bir bəy. Onlar necə gəlirlər sizə? Cavanlıq şəkillərini mi gətirirlər? Bəlkə sizin seçdiyiniz o saç forması onun xoşuna gəlməyəcək? Yox, bizdə anatomik olaraq bizdə var düzgün yerlər. Xara ki, biz saç əkdirə bilərik. Yəni ki, sadəcə olaraq gözlüyün qabağında biz çəkirik. Xara kimi biz əkdirə bilərik. Yəni, burada bildiyin qədər ilə siz hesablayırsınız o hərəkətli... Bölgə. Hərəkətli bölgəni seçirsiniz. Olmaz, saç əkdirmə, bəli. Hərəkətli bölgə olmaz. Hərəkətli bölgə dediyimiz, məsələn, hansısa buralar. Buralar hərəkətlidirsə, bura artıq olmaz. Olmaz, bəli. Amma daha çox kişilərdə belə əkilir saç. Düz olur elə. Ya düz olur, belə gəlir. Mən görmüşəm çünki bir neçə nəfərdə. Ya da ki, o belə tökülmə istiqamətində. Məsəl üçün, greft azdırsa, mən görmüşəm ki, daha az əkilib ki, sırf o daha çox keçərləşən yeri götürsünlər. Bəs təkrarı saç əkimi nə zaman mümkündür? Bir ildən sonra, əgər yenə də başından götürəcək, əgər bədəndən 6 aydan sonra götürmək olur. Bədəndəsə 6 aydan sonra götürmək. Və yaxud deyək ki, siz əkdiniz, bir ildən sonra mən gəldi ki, bu azdır, mən bir az da istəyirəm. Əkmək olar. Əlbəttə ki. Bu nədən asılıdır olub-olmayacaq? Elə olur ki, həsələr, yəni ki, pul baxımdan çatır, çatmır. Maddi imkan. Bəli, imkan barədə. Deyirlər ki, bu dəfə mənə ancaq 2000 saç, yəni ki, greft əkdirin. Ondan sonra da bir ildən sonra yenə təkrar istəyirlər ki, daha sıx olsun. Aydındır. Yəni, bu həm maddi duruma bağlıdır, həmçinin də xəstənin istəyini də nəzərə alırsınız. Bəli. Çox gözəl. Əziz tamaşaçılar, qeydim ki, qonağımız Turan Klinikasının plastik estetik cərrahı Svetlana İmadullayeva da siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, Turan Klinikasının saç həkimi mərkəzində Svetlana xanıma müraciət edirsiniz. Orada çox güclü komanda çalışır və sizin saç həkimi problemləri mövzusunda sizə yardımcı olacaqlarına mən inanıram. Svetlana xanım, bəs olubmu ki, haradasa saç həkdirib xoşuna gəlməyib? Məsələn, saçlar səməni kimi çıxıb və yaxud başqa istiqamətdə çıxıb, siz onu rekonstruksiya eləmişsiniz. Yəni, belə hallarla müraciət edəndə nə etməlidir bu insanlar? Elə hallar olub ki, yenə də gəlib, təkrar əməliyyata gəliblər. Yəni ki, başqa bir yerdə ediblər, saç dökülüb, oturmuyublar, çox dökülüb, bir neçə dəfə də əkən adam o gəldi. Yəni ki, o da normal bir haldır. O zaman nə inirsiniz? Taktika necədir? Təkrar əməliyyat olunur. Təkrar əməliyyat olunur. Aydındır. Bizim neçə dəqiqə vaxtımız qalıb? Mən istəyirəm, Turan dəqiqə yarım. O zaman mən Turan Klinikasının cərrahiyyəsi haqqında məlumat verim ki, Turan Klinikası cərrahiyyə şöbəsi aşağıdakı əməliyyatlara 25% endirim elan edir. Öd daşının endoskopik yolla çıxarılması, yəni böyük kəsik olmadan, böyrək və sidik yolları daşlarının kəsiksiz endoskopik yolla əməliyyatı, prostat vəziyyatı nomasının tur əməliyyatı, saç həkimi və estetik mərkəzi saçların, qaşların və kipriklərin əkilmə üsulu ilə bərpası bütün növ plastik və estetik əməliyyatlara 20% endirim elan olunur. Uşaqlarda əyri boyunluluq, yastı ayaqlıq, əyri pəncəlik və digər travmatoloji əməliyyatlar uzun müddət xaricidə təhsil almış, çalışmış ortoped travmatoloq Amir Bədəlov tərəfindən icra olunur. Buyurun, sağlamlığınızı Turan Klinikasına əmanət edə bilərsiniz və orada sizin sağlamlığınız üçün bütün şərait var. Və sizin də son olaraq müraciətiniz varsa tamaşaçılara eşidə və sağ olacaq. Gözəl olaq.
Əlbəttə ki. Svetlana xanım rus dili olduğu üçün, təhsilini də həmişə xaricdə aldığı üçün tamaşaçılar yəqin ki bunu anladılar, anlayışla qarşıladılar. Mən çalışdım ona kömək edim müəyyən sözlərdə. Amma olsun, əsas odur ki, işinin peşəkarıdır. Əsas odur ki, işini gözəl icra edir, gözəl bilir və sizə gözəlləşməyə kömək edəcək. Bugünlük bu qədər əziz tamaşaçılar. Özünüzə yaxşı baxın, sağlamlığınızı sağlam ikən qoruyun, salamat qalın.